Ben Rugar Sultanov, 25 yaşım var. 19 yaşımdan sigaret çekirem. Artık sigaret çekmirem. Buna da sebep başıma gelen maraqlı bir hadisədir. İsterdim ki başıma gelen bu hadisəni sizlerle bölüşem. Gün işten çıkıp eve gelerken mənə zəng geldi ki eve çörek alım. Yaxınlıqdakı markete yaxınlaşdım. Cibimdə də siqaretimə çatacaq qədər pulum qalmışdı. Və çox çətin seçim arasında qaldım. Siqaret mi alım, yoxsa evə çörək mi alım? Çox fikirləşdikdən sonra nəhayət ki, qərara gəldim ki, evə çörək alsam daha yaxşıdır. Əlbəttə ki, çörək alıb dükkanı tərk etdim. Və o gündən bəri siqaretə yox dedim. Siz də mənim kimi siqaretə yox deyə bilərsiniz. Başlamaq üçün gec deyil.